niyə qəbul eləmir ki, belə bir çıxmasın? Prezidentimiz sağ olsun. Mənə verib 190 manatı niyə vermirsin? Dedim ki, mənim şəraitimə bax. Yataqxanada yaşayıram. Bir ayaq yolu üzr istəyirəm. 5 ailə gedir. Bir hamama 5 ailə çıxır. Nə gündə? Biri var ki, hamam qəşəy olur, pul problemdir, amma hamamımız nə gündə? Ayaq yolumuz nə gündə? Bir otaqda 10 nəfər. Belə şey olur. Amma koronavirusa deyirsiniz ki, məsafə saxla. Mənim məsafə saxla. Belə yaşayış olar. Onlar bir kimsə yaşayır burada, hansı nazir, hansı məmur yaşayır burada, heç bir yaşamaz. Kanalımıza müraciət edən Qaradağ rayon sahil qəsəbəsi sakinləri bildirir ki, yaşadıkları yataqxana qəzalı vəziyyətdədir. Bir otaqda bir neçə ailə yaşayır. Əlavə edirlər ki, yerli sakinlərlə birgə yataqxanada məcburi köçkünlərdə məskunlaşıb. Vətəndaşlar yataqxananın uçulub töküldüyünü və təhlükəli vəziyyətdə olduğunu qeyd edir. Rayon icra hakimiyyətinə evlə təmin olunmaqla bağlı müraciət etsələr də heç bir nəticə görmədiklərini bildirirlər. Mərhəmət edin, aciz insanlar. Yəni sözümün canı budur ki, başçısı burada qəsəbədə 13-cü məhəllə var bizdə, Abad məhəllə. Orada qayıtdı ki, bir dəfə özümə benzin töküb yandırmaq istədim. Hətta yandırırdım da. Aydın müəllim gəldi, nə bilim, Aydın müəllim gəlmədi, yox. İcra hakimiyyətinin birinci müavini Emil müəllim gəldi. Sonra KKP Qaradağ rayonu üzrə Milli Təhlükəsizliyin Qaradağ rayonu üzrə üzvü gəldi, Rauf müəllim. Yəni bunlar gəldi mənim yolumdan azdırdı, yəni nə deyim, yolumdan döndürdü. Dedilər ki, narahat olma, 5 aya, 4 ay sənə ev veriləcək. Dedim, çox sağ olun, təşəkkür. O gündən bu günə sakit yanmışam. Gedirsən icra hakimiyyətinə Süleyman, burada Abad məhəllədə qaydasan ki mənə benzin tök özü yandır, canım qutarsın sənin əlindən. Bu binada məcburi köçkünlər yaşayırsınız? Yaşayır. Yarı yerli cəmaatdır, yarı belə. Valla deyirəm, yaşamaq mümkün deyil. Allah şahiddir, indi çəkdirəcəm sizə hər şeyi. Yaşamaq mümkün deyil. Mənim evimə girsiniz, Quran haqqı qorxub qaçarsınız. Gəlin, gedəyək. Gedəyim. Aylığım bilirsiniz nə qədər çıxır? 80 manat, 90 manat mənim işıq pulum gəlir. Qaz yoxdur burada. Qazım var, şotskim yoxdur, vermirlər. İnsan deyiləm mən anası ölmüş insan deyiləm, buyurun. Buyurun, gəlin. Buyurun. Budur sizin eviniz. Bəli, mənim evimdir. Mənim evimdir deyəndə bunu mənə başıma allatmaq üçün veriblər. Baxın, qardaş. Burada insan yaşayar. Bir otaqlı. Bax, bu boyda yerdir. Qız uşağı böyüdürəm. 4 yaşında qız uşağı böyüdürəm. Üzür istəyirəm. Bəs harada yatırlar bunlar? Qardaş, mən üzür istəyirəm. Xanımınla uşağım, bax, burada yatır. Burada yatır. Orada necə sığışırsınız? Qardaş, mən yerdə yatıram. Aha, yerdə. Mənim özdə xəstə adamam, mənə olmaz yerdə yatmaq. Əslində bəli. Xəstə adamam. Bu boyda evdə insan yaşayar yaşamaz. Bu vannikimdi. Burada bilirsiniz ki, yəni yaşayış yerində su adil yerdə olmalıdır. Bir maniyə yaradır. Mənim uşağıma sabah nəsə olsa, dövlət cavab verəcək. Bu günə qədər dövlətdən nə istəmişəm? Buyurun da, indi siz sözünüzü deyin, mən sizə cavab verim. Nə istəmişəm? Başçı nağarır, başçı oturub orada, gedirsən yanına qoğlayır, tutturur. İnsanı tutturmaq olar? Tamam. Yox, insanı tutturmaq olar, yoxsa yox? Təbii ki, olmaz. Olmaz. Nadil, ikinci müavin. 15 tut qatdırdı mənə həbsə. Mənim ailə şu an başsız qaldı bu evdə. Qonşularım sağ olsun. Qonşularım yardım etdi onu dolanmağına ailə şuamı. Lazımdır mı mənə? İnsanın gərək qabında bir şey ola. Qaba su tökməklə qab dolmaz. Gərək qabın içində su olsun. İnsan gərək nəzarətdə olsun. Mən dövlətdən nə istəyirəm ki? Mənim qız uşağım var. Mənim qız uşağıma bir yer yurd eləsinlər. Valla dünya tutup gedəsi şey deyil. Valla az yesin bu başçılar. Az yesin bu qəsəbə soveti. Qəsəbə nümayəndələri. Bələdiyələr az yesin. İnsanın haqqın yemək olar. Qarantin dövründə mən nə qədər atsuz qaldım burada. Atsuz nə qədər qaldım. Bir dəfə ağız açmadım onlara. İnsanın gərək insanlığı olsun. İnsandan qorxmurlar, Allahdan qorxsunlar. Yeri göyü yaradandan qorxsunlar. Mənim buradan sözüm cənab prezidentimədir. İlham Əliyevə. 97-ci il sentyabr, yox, oktyabr ayının 17-si Qaradağ rayon sahil qəsəbəsi 14 saylı xüsusi internat məktəbinə gəlmişdi. Onda Allah rəhmət eləsin. Allah o dünyasını versin. Heydər Əliyev sağ idi baba. Mənim sözüm Bakıcıyadır. O mənə söz vermişdi. O kişi mənə söz vermişdi. Yetim, iki qardaş idik biz burada detdomda. Siz böyüyün, mən sizi evlə, eşiklə təmin edəcəm. Cənab prezident, sənin verdiğin
qərarları, bu başçı, bu başçı, bu müavinləri, bu altda olan, sahədə olan məmurlar, heç biri vec qoymur sənin sözünə. Bəs o bir qardaşınız nə iş görür? O vərəmiydi, onu müalicə elətdirdim. Mən anası ölmüş, tək özümə baxmıram. Dörd qardaşam, bir bacı. Dörd qardaş oğ, bir bacı. Mən hansına baxıram? Mən evimə baxım, qızıma baxım, ailəmə baxım, uşaqlarıma baxım. Onlar harada yaşayır? Hərəsi bir kirayədə qalırlar. Ümumiyyətlə, dövlətdən heç bir təzimat almıram. Heç bir şey almıram. Çalışırsınız haradasın? Bəli. Məşğulluqda, dost deməmizə. Dost deməmizədə işləyirəm. 240 manat müavinət verirlər. 241 manat. O 241 manatı mən hara yazım? Bunun kommunalı var. Heç sən demirəm. Mənim ailəmin yediyi yemək var. Ha? Ayda 3... Nə olar ki, 240 manata bir dənə deyirəm nazir ya beləncinə başçılar. Ha? Bak, Süleyman kimi başçılar. Gəlsinlər, otursunlar. Bir dənə başçı heç olmasa, heç olmasa mənim bir aylıq maaşımla, bir aylıq maaşımla qidalansınlar. Bir aylıq maaşımla özdə bu evdə. Tarakanı var, krisası var. Allah haqqı ilana kimi var bu binada. Valla bir övladın başına düşsə, o qırılıb düşsə, bir oğlan sağ çıxmayacaq, bir uşaq sağ çıxmayacaq. Körpə də gəlir bura, qadın da gəlir, qız da gəlir, gəlin də gəlir. Əli yox qardaş, baxın. Bina ujet çökür, valla çökür, Allahın olsun çökür. Füzuli rayon Qaşqınıyam, düz 93-cü ilin avqust ayından da burada yaşayıram. Hər il gəni heç olmasa bayramda bir produkt verirdi, o produktu da vermədi bir Süleyman. Qaşqını komu ilə bərabər. Oruçluq bayramıdır. Altı baş küflət oruç tutur, yeməyə bəlkə də heç çörəyi yoxdur, maraqlanan yoxdur. Altı baş küflət bir-birinin üstündə yatır, bir otağın içində. Ümidə evi də verdi, produktu da payladı. Qobiya evi də verdi, produktunu da iki dəfə də payladı. Burada niyə baş qaşqınla maraqlanan yoxdur? Ümumiyyətlə xanım, neçə yaşınız var sizin? Mənim 60 yaşım var. Alıram. Onsuz ki, pensiya alıram. Pensiya almaqlandı ki, bu dövlətin yadından çıxar. İşləmişəm. Ən ağır zavodda işləmişəm. Əsəbi zavodunda pulumu almışam. Burada neçə ailə yaşayır ümumilikdə? Cəmi burada 13 dənə qaşqın ailəsi var. Bəs yerli? Yerli də var, bilmirəm neçə ailədir. Bax, bir qız uşağı böyüdürəm evində. Bilirsiniz nə deməkdir? Muhammed Peyğəmbər sallallahu aleyhi ve sellem də deyir, qadın bir ibadətdir. Olsun. Hədisdir, qadın bir ibadətdir. Mən bu nətlər boyun yanında mən şalvarımı soyunum, yatım üzr istəyirəm. Atan öldür əhmətlik. Mən 4 arvat nətər olur? Nətər olur? Qaqaş, bunun bir... Mənim tələbə bilirsiniz qızım. Necədir? Mən bu bayçıdan nadirdən, nadir pul yeməyə candır. Bu dəqiqə 10 min qoyun qabağına mənə 5 mərtəbəli villa verirsən. Nadir. İkinci müavin. Süleymana qalan da, Süleymana qalan da. Süleyman, Qaradağ rayon icra başçısı Süleyman. Çakır. Çakır. Elə-elə bir şeydir. Çakır. Yəni yiyinti. Kariyerləri yiyir. Qardaş, mənim evimə bir dənə yardımcı. Bir dənə. İki ayda qarantindir. İki aydır qarantin. Ölənlər ölənlər. Biz heç onu da görürüz. Qardaş, biz nə var? Nə 190 maddələr pensiya alırsınız düşməz, qaşqınsınız, qaşqın pul alırsınız düşməz, cəhənnəm. Bəs produkta nədir sözləri? Sizin bələdiyəniz burada sizə heç bir... Heç nə? Bələdiyə anda özü yesin. Bu bir dənə uçsun da qardaş. Gəlin, ifadını çəkin. Qardaş, gəlin. Nə olur xala? Siz burada yaşıyorsunuz? He. Hani eviniz? Buraya ha. Kalırlar, bir evde külfet kalır. Haradansınız, özünüz haradansınız? Bak, gör sen. Ne burada yaşıyorsun ben? Ne sene yaşıyorsunuz burada? Ne sene, 28 yılından burada. Siz hanım, siz hanım. Gözlerimizden tutuldu. Oğlumla gəlin də belə otaqda neçə nəfər yaşayırsınız? Otaqda 8. 8 nəfər. 2 ailə qalır, 3 ailə qalır. Bir otaqlı. Hə, bir otaqlı. 2005-dən bu ofisdə də qaldıq. Elə ümidlərlə, arzularla yaşayırıq ki, kimsə bizə ev verə. Neçə dəfə anamla getmişəm, mən də getmişəm. Qardaşım aprel döyüşçüdür. Mən aprel döyüşçüdür. Zentin əmiri var, onları işlə təmin edir. Yox, işlədir. Vəziyyətimiz bir insan, biz dövlətdən heç nə istəmirik də. Sən də deyir ki, bizi işlə çəkilməsin, bir də ki, evlə heç olmasa bizi təmin edəsin. Xaric edin. Kimdənsə şikayətimiz alın yoxdur. Bu bizim evimizdir. Burada mənim Həşimov Fəxriyar, anam Həşimova Sevda, yoldaşım Həşimova Nisa.
Qardaşım Həşimoğlu Hacı, Həşimov Hüseyin, mənim oğlum Həşimov Muhammed qalıb. Bax burada. Bu otaqda. Bax bu otaqda. Gəl bura bizim. İndi mənim qardaşlarım var, mənim ailəm var. Yaxşı deyil, axı hər şeyi danışa bilmirəm. Xahiş edirəm, baxın da. Özümüz də aprel döyüşçüsü olub. Mən post əsgəri olmuşam. Ailədə 3 nəfərəm. Ailədə 3 nəfərəm, özüm asma xəstəsiyəm, yəni xəstəyəm. Özüm asma xəstəsiyəm. Yəni nəfəs ala bilmirəm. Mən bu dəqiqə burada boğuluram danışıram. Siz neçə ildir burada yaşayırsınız? Mən burada hardasa 6 ildir yaşayıram. 6 ildir ailə qurmuşam. 5 il 6-cı ildir. 6 ilə qədər mən çöllərdə yaşayırdım. 2008-ci ildə hərbi xidmətə getmişəm. Töhmətsiz, zatsız başa vurub gəlmişəm. Hərbi xidmətimi yola verib gəlmişəm. Mən gələndən sonra çöllərdə yaşadım. Kalyerdə işlədim, daş attım. O daşın üstündə yatdım, bu daşın üstündə yatdım. Axırda Qaradağ rayon icra hakimiyyətinin muavini Nadir İkinci muavinin Nadir müəllim, ona müəllim deməyi düşünsə deyirəm də, yəni. O məni tutturdu. Məni tutturdu, üstümə soyğunçuluq attı. Dedi ki, bu soyğunçuluq edib. Yanlış bir məlumatla məni tutturdu. İki dənə də şahid durdu üzümə, məni tutturdu. Neysə, sözüm onda deyil. Ondan sonra keçən il 15 tutka göndərdim. Mart ayının 13-ü 15 tutka göndərdi məni. Yenə tutuldum. 15 tutka ailəmdən bayram mən 15 tutkada oldum bir nəqədə. Niyə? Bir insan Azərbaycan vətəndaşı dövlətdən haqqın tələb edərsə onu tutmaq lazımdır mı? Bir dənə dinləməyi bacarmaq olsaydı, valla hamamı işlərdi. Cənab Prezidentimiz 2008-ci ildə qanun çıxartdı, 2007-ci ildə, üzr istəyirəm. Çıxartdı, yetimlər işlə və evlə təmin olunsun. Siz Qaradağ rayonu millətvəkili Aydın Hüseynova... Bəli, müraciət eləmişəm, getmişəm yanına, cibimə bir 10 mat qoyub ki, bana bu sigeyt satanarsan, narahat olma, düzələcək. Süleyman müəllimin yanına getmişəm, başçının yanına getmişəm. Başçı, hə yaxşı düzələcək, söz verirəm, sentyabr ayında ev veriləcək sizə. Neçə ildir burada yaşırsan? 28. Özün haralısan? Qubatlı. Qubatlıdan məcburi köşkünsüz. Hə, hə. Bax, şəraitiniz necədir, necə yaşırsınız? Bir ətraflı danış görək. Valla nə danışam? Göz qabandı, bunun danışmağın nədir başçı? Heç bir bu yuxarı stansiyalar sizin bu yaşayışda xəbəri var mı? Gəliblər mi heç bura? Gəliblər mi? Bakır gedir də. Heç eləmir. İkildi gələn yox. Qardaş. Aha. Hə, ikildi gələn. Siz haradansınız? Mən Füzuli rayon Qaşqınıyam. Birinci də bu yataqxanada mən gəlib qalmışam. Birinci otaq mənə verilib. Ondan bu yana qədər elə gələndən gəlib bir iki dəfə siyahıya alıb gediblər. Heç gəlib maraqlanan yoxdur. Burada görüm Qaşqınlar yaşayır yoxsa? Gəlirlər. Baxın qardaş. Qaşqınlar yaşayır. Qardaş, həştad yaşı var. Bax, baxın. O metlağın üstündə yatır. Metlağın üstündə yatır. Bir evdə. Həm buxnadır, həm otaqdır, həm yataqdır. Kaldır. Pərdəni gördünüz. Pərdə çəkmişəm. Burada. Qışda qış, yayda yer. Bayram Səfəroğlu. 1994-cü ildən burada məskunlaşmışam, burada yaşayıram. Lesoto otaqlı evdir sizə? Burada otaq kisdir, daxmadır. Hər yerə də müraciət eləmişəm, Qaşqınxoma da müraciət eləmişəm ki, bu evlə məni təmin edin. 2 dənə böyük uşağı var. 2 böyük uşaq, 4 baş ailə saxlayıram, bir dənə əsgər saxlayıram burada. Baxın görün, burada gəlib Qaşqınxomun biri yaşaya bilər qohumundan əqrəbəsindən, biri yaşaya bilər. İşiniz var mı? İşləyirsiniz mi? İşləmirəm də. 190 manata da SMS yollamışam. Gəlmir. Gəlmir. Neçə vaxt işləyirsiniz? 7 aydır işləyirəm. 7 aydır. Əvvəllər harada işləyirdiniz? Xəzər gəmi təmirində. Məniyə çıxartdılar? İş olmadı, çıxardırdılar. İş bitdi, çıxardırdılar. Hə, iş bitdi, çıxardırdılar. Buyurun, çəkin. Kesin çəkin, görün burada. 4 baş ailə, burada yaşayan qədər. Başın koma da mən xahiş eləmişəm. Vətəndaşlar kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyevə müraciət edir. Onlar bu məsələnin araşdırılmasını və onların uçuq sökük yataqxanadan çıxarılıb mənzillə təmin olunmalarını xahiş edir. Cənab Prezidentdən xahişin əgər ona çatacaqsa da, bizi evlə təmin eləsə, işlə təmin eləsə. Başqa heç nə demirəm mən. Yəni, mən başqa heç nə demirəm. Ən başlıcası evlə təmin eləsin. Böyük qardaşım da evlidir, evdə bir uşağı var. Bir uşağım, yəni, yoldaşın yanında bizi rahat yaşadır. Yoldaşım 4 dəfə ameliyyat olur. Bir dəfə, bir dəfə xanım, Mervan xanımın əlindən, onun vasitəsindən, ona müraciət eləmişim, imkan yox idi. Ağır xəstə idi. Övladınız var?
Varlıq lazım var. 5 yaşında oğlu var. 5 yaşında çağırır. Bu otaqda qalır. Bu, bu otaqda da var. Hamımız burada qalırız. Bu kardeş 3 qardaş nişanlıdır. Başqa çoxumuz yoxdur. Mən nişanlıyam. Bu qardaş aprel döyüşçüsüdür. Aprel döyüşündə Əlildir. Çağırır gəlsin. Tərtərdə Tapqara Qoyun kəndində xidmət eləmişəm. Balazın 51 korpusunun 19 sərbisisə 2 dənə şəhid çıxartmışam. Azərbaycan Respublikasının prezidentindən birinci növbədə bir Azərbaycan vətəndaşı kimi xahiş edirəm. 1996-cı ildə Qaradağ rayonu Sahil qəsəbəsi 14 saylı xüsusi internat məktəbinə yiyəsiz olaraq qoyulmuşam. Yəni anam dünyasını dəyişib, atam da yoxdur. Mən Azərbaycan vətəndaşı olaraq sizə bildirirəm ki, burada insan yaşamaz. Allah şahid deyən yaşamaz. Yəni belə bir didarsız yerdə yaşamaq mümkün deyil.